Yanvarın 11-də Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli Müsavat Partiyasının qərargahında acılı aksiyası keçirənlərə baş çəkib. Həbsdə olan Milli Şuranın üzvü Tofiq Yaqublu ilə həmrəli əlaməti olaraq başladılan acılı aksiyası hələ də davam edir. Partiya sədri çıxışında etirazçılara və onların tələblərinə dəstəyini ifadə edib. Nə tələb edir Tofiq Yaqublu? Tofiq Yaqublu ilk növbədə siyasi məhbusların, təbii ki özünün və bütün siyasi məhbusların azad olunmağını tələb edir. Tamamilə haqlıdır. Nəyə görə Azərbaycanda bu qədər siyasi məhbus olmalıdır? Bugün biz onu da vurğulayaq ki, siyasi məhbus Bəxtiyar Hacıyev də aclıq eləyir. O da qanunsuz həbs olunub. Ona da aclığına, demək, aksiyasına dəstəyimizi ifadə eləyirik və ona da azadlıq tələb eləyirik. Tofiq Yaqublu tamamilə haqlıdır. Tofiq Yaqublu hesab eləyir ki, 21-ci əsrdə Avropa Şurasının üzvü olan ölkədə siyasi məhbuslar olmamalıdır. Tofiq Yaqublu və biz hamımız hesab eləyirik ki, indi Azərbaycanın həbsxanalarında olan 100 nəfərə yaxın siyasi məhbus dərhal azad edilməlidir. Əli Kərimli bu aclıq aksiyası davam etdiyi təqdirdə beynəlxalq reaksiyalarında artacağını vurğulayıb. Artıq sizin keçirdiyiniz aksiyaya beynəlxalq dəstək də var. Bilirsiniz ki, ABŞ Dövlət Departamenti Tofiq Yaqublu və Bəxtiyar Hacıyevin dərhal operativ qaydada azad olunmağını tələb etdi. Belə bir çağırış elədi Azərbaycan hakimiyyətinə. Sizin bu böyük hərəkatınız davam eləyəcəyi təqdirdə, daha da kütləviləşəcəyi təqdirdə beynəlxalq reaksiyalar da artacaq. Müsavat Partiyasının üzvü Natiq İsrafilli və Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Şirvan Soltanov da bu gün acılıq aksiyasına qoşulublar. Şəki şəhərindən gələn Natiq İsrafilli deyir ki, artıq 3 gündür acılıq aksiyasını davam etdirir. Şəki İcra Hakimiyyətinə, Şəki Prokurorluğuna, bir də təcili yardıma məhdudla müraciətini arzığa başladığımı bildirmişəm və üçündə arzığa başladığım Tofiq Yaqublu'nun Bəxtiyar Hacıyevin azad olunmasını tələb edirəm, ona görə də arzığa edirəm. Aksiya iştirakçıları bildiriblər ki, vətəndaş cəmiyyəti, siyasi partiyaların nümayəndələri və hüquq müdafiəçiləri mütəmadi olaraq onlara baş çəkir. Tofiq Yaqublu yanvarın 11-i axşam saatlarında Əjdər Məlikov adına 6 saylı xəstəxanaya yerləşdirilib. Vəkil Nemət Kərimli qeyd edib ki, onun vəziyyəti sonuncu görüşdən sonra daha da pisləşib və o çəki itirib. Türkan Bəşir, Amerikanın səsi üçün.